Kim ehtiyatlı olmalıdır, Ədil? İndi informasiyanı ötürmək imkanı və səlahiyyətli təkcə jurnalistika və media aid deyil. Burada reportyorlar, hərbi xidmətdə olan insanlar, axı biz bütün bu hadisələri cəmiyyət olaraq yaşayırıq. Təkcə media işləmir informasiyayla. Informasiyayla demək olar ki, əlində hər hansı bir smartfon tipli qurğu olan insan da çəkib paylaşa bilər. Bax, bir təcrübəsi olan insan kimi. Yəni, bu filtr olunan məsələlər, xalqa çatdırılmağı imkanı olan məsələlər nədir? Üçüz Nalə xanım, bu məsələ hər dəfə belə bir hadisələr baş verəndə bu məsələlər yenə önə çıxır. İnformasiya vermək, hərbi jurnalistika və bunların nəticələri. Mən sizə deyim ki, yəni ilk növbədə bu sosial şəbəkədə kim nə yazdı, kim nə dedi, onun heç bir əhəmiyyəti yoxdur. Nə mənada deyirəm, əhəmiyyəti yoxdur. Boşluq var deyin, bunlar üzə çıxırlar da, yəni boşluq var. Hansısa o nazirliyin öz boşluğu var, bir adını çəkdilər. Nazirliyin boşluğu var ki, bu hadisələr üzə çıxır. Biri 15 deyir, biri itkilərdən danışır, biri dağılmış səngərlərdən danışır. Bilirsiniz, gərək ki, məlumat bir əldən cəmlən, bir əldən buraxılsın. Bu da hərbi senzuradır. Hərbi senzura, hərbi mətbuat yerində olmayanda, mən əsasən nazirliyi nəzərdə tuturam, yerində olmayanda belə şayələr yayılır. Yəni, o hadisələr baş verib, sən dərhal... Senzura sözünü bir qədər insanlar başqa cür qəbul edə bilər. Yox, hərbi senzuradan gedir də, təbii ki, söz hərbi senzuradan gedir. Bilirsiniz, o qədər hərbi müxbirlər meydana gəlib, hərbini anlamayanlar, ekspertlər əmələ gəlib, yəni meydana çıxıblar. Yəni, bunların ümumi hərbidən anlayışları yoxdur. Hərbi sirr nədir? Nəyi vermək olar, nəyi vermək olmaz? Məsələn, götürək, hərbi müxbirləri tutaq ki, deyək də, indi belə deyirlər, döyüş zonasına buraxmırlar. Döyüş zonasına buraxmırlar. Bəs o hərbiçilərimiz niyə telefondan çəkib bu materialları yayırlar? Bəs onlarda əmir verilmişdir, onlardan telefonlar alınsın. Qadağandır smart var telefonlar. Qanunla qadağandır. Tamamilə düzdür. Qadağandır. Hətta dinç şəraitdə qadağandır, edilməli. Bəli. Hətta dinç şəraitdə. Bəli. Amma çəkib göstərirlər. Bilirsiniz necə, boşluq olanda belə şayələr yayılır. Hələ mən sizə deyim, 1992-ci ilin 28-ci fevralda biz Ağdamda çəkiliş aparırdıq. Xocalıdan gələn meyitlərin yığılması, dəfn olunması çəkiliş aparırdıq. Amma Azərbaycanda rəsmi məlumat belə idi ki, iki nəfər şəhid olub Xocalıda. Bilirsiniz, bunlar etapla davam eləyir. Nə qədər ki, o işlərlə həmin adamlar, həmin ümumi mütəxəssislər məşğul deyil. Belə şayələr deyilir. Yəni, insandır, yazır ki, biri xalası oğlu rayondan zəng eləyib ki, bizdə 5 dənə şəhid gəlib. O götürür, yazır ora, 5 şəhid gəlib, filan gəlib. Niyə? Axı, mətbuat onu versə, rəsmi məlumat olsa, o adam da onu yaza bilməz axı. Üçün, rəsmi məlumat yoxdur. Deyir ki, məsələn, tə ki, iki nəfər yaralanıb, sonra məlum olur ki, 10 nəfər yaralanıb, sonra məlum olur ki, bu qədər şəhidimiz var. Axı, sən bunu, bu məsələlər elə bir məsələdir ki, bu adi adamların işi deyil də, yəni sosial şəbəkələrə çıxırlar, yayırlar. İndi siz onlardan, o dediyiniz müəllim bayaq deyir ki, yəni jurnalistikada, jurnalistika ilə məşğul olan adamların özlərinə baxın, görün, kimdir onlar? Jurnalist deyillər. Sayt açdın, oldun rəhbəri, olursan jurnalist, ağzına gələndə yazırsan. Hərbi, təkcə hərbi baxım deyir ki, bütün hadisələrdən elə yazırlar. Şişirdirlər, bu hadisə bulub, deyirsən ki, sən bilirsən bu hadisə haqqında, məlumatın var, deyir, yox. Bəs haradan bilirsən, eşitmişəm, haradan eşitmişəm, kimsə deyib. Şayələrlə. İstinad yəni azdır, hər hansı bir mənbəyə istinad etmək. İnsanların bir-birindən danışıqlarını çıxarırlar da ora. İnsanlar bir-birindən, mən də danışıqlarım. Dedikodular. Dedikodular, şayələr. Belə olmaz axı, mən sizə bir fakt deyim. Yəni, bu xətti ona görə deyirəm. 1993-cü ilin 18 avqustunda Səhər qəzetində başlıq yazıldı ki, Cəbrayıl rayonu işğal olunub. Bütün ölkədə idi, Cəbrayıl işğal olundu 18-də. Amma biz orada 21 avqustda, 93-cü ildə, şəhərin mərkəzindən çəkiliş aparmış. Bunlar həmişə olub. Boşluq olanda həmişə belə şeylər yayılır. Yəni, bunun qarşısını almaq mümkün deyil. Ədil, gəlin belə indi düşünək. Cəbrayılın işğal olunduğu dönəmlərdə hələnin informasiyanın paylanılması bu dərəcədə aktiv deyildi. Yəni, o dönəmdə bəs necə baş verirdi? Necə olurdu? Yəni, yenə də dedikodular, insanların dildən dilə... Dedikodu, bu hadisələri bilməyənlər, bu hadisələr haqqında məlumatı olmayanlar... Qeyri-peşəkarlar. Bəli, qeyri-peşəkarlar. Bu günləri də həmin o sosial şəbəkələrdə yayılan şayələrdir, informasiyaların çoxsu qeyri-peşəkarlardan çıxan söhbətlərdir.
Qeyri peşəkarların dedikləridir. Mən o dövrlərdə çəkmişəm. Son dövrlərə qədər də işləyirəm. O nizam deyirsiniz ki, hər bir tərəfdən pozuntudur. Bilirsiniz necədir? Çəkib onu əgər tarixdə Azərbaycanın bu tarixidir. Bu günləri biz veriliş eləyirik. 44 gün müharibədən kadr tapmırıq, telefon kadrlarından başqa. Bunlar çəkilib, arxivlərdə oturmalıdır. Arxivlərdə olmalıydı ki, bunları bu millət görsün. Bunlar necə döyüşür. Yəni, əslində çəkilməlidir. Amma Müdafiə Nazirliyi arxadan atılan toplardan başqa heç nə çəkməyib. Bunlar olmalıydı və biz, yenə deyirəm, arxivimiz üçün, tariximiz üçün olmalıydı bunlar. Əməliyyatın, niyə əməliyyatlar çəkilir? Niyə Milli Təhlükəsizlik, Dövlət Təhlükəsizlik Nazirliyinin əməliyyatları çəkilir? Müdafiə Nazirliyinin əməliyyatları çəkilir? Amma informasiya ötürülürmü, verilirmi, verilmir, saxlanılır? Mən üzr istəyirəm, lazımdır ola. Tutaq ki, hər hansı bir əməliyyat zamanı bizə doğrudan da şərait yaradılıb. Çünki, Ədil Bayaq, sizin dediyiniz kimi çox gözəl bir materiallardır. Onların arxivləşdirilməsi və gələcəkdə onların istifadə olunması bizim üçün anban, qızıla bərabər olan informasiyadır. Şərait yaradılır, biz çəkirik. Bəs o siz dediyiniz filtrizasiya məsələsi var. Nəyi verib-verməmək məsələsini. Onu hər biri partiyonu qarqan bilməlidir. Mən üzr istəyirəm. Deməli, 92, 93, 94-cü illər, hətta 97-yə qədər Azərbaycan televiziyasının özündə hərbi senzura var idi. Yəni, nəyin verilib, nəyin verilməməsini, bunlar da daha düzgün bilirdilər və biz materialları çəkib verəndə bunlar baxırdılar. Bu olar, bu olmaz, bunu çıxardım, bunu onlar. Biz bu cür işləyirdik. Yəni, onlar da dəqiq bilirdilər ki, yəni, bunu versək nə ola bilər, bunu verməsək, hərbi baxımından deyirəm. Yenə də hərbi ekspertlərin özlü məsələyidir. Yəni, hərbi ekspertlər, hərbi senzura, hərbi ekspertlər başqa şeydir. Yəni, mən bir şey dedim sizə, bu Azərbaycanın torpaqlarında səngər var. Bizim torpaqlarımızda səngər varsa, bu müharibə qaçılmazdır. Bir ildən sonra, iki ildən sonra da bu müharibə olacaq. Əgər bizim səngərlərimiz var, biz səngərlə döyüşdən, güllədən yayılmaq üçün o səngərləri qazmışıq. O səngərlər bizdə var, Qarabağımızda səngərlərimiz var. Bir ildən sonra da orada müharibə ola bilər, iki ildən sonra da, iki gündən sonra da. Yəni, bu adi bir şey deyil də, yəni bizim o hərbi jurnalistlər, sırf bu işlə məşğul olan jurnalistlərdən söhbət edir, təbii ki, hər şeydə diqqətli olmalıdır. Mən bir dəfə dedim, çıxıqlarda birində dedim ki, bəs bu 44 gün müharibədə, 44 gün müharibədə hərbi senzur olmalıdır və bir əldən çıxmalıdır materiallar getməlidir. Da ki, bir jurnalist məlumat verir ki, məsələn, Tərtərin mərkəzində, filan yerdə, filan küçüyə iki dənə snariyyat mərmi düşüb, dağıdıb filan. O biri məlumat verir ki, başqa bir küçədə filan. Yəni, bunlar həm tamaşaçını çaşdırır, həm o informasiyanın dəqiqliyinə xələl gətirilir. Məsələn, bunlar olmalıydı, olmadı. Bu boyda qələbə qazanmışıq. Torpaqlarımız adad olunub. Yəni, müəyyən sistələrdə ardıcıl bunlar hamısı həyata keçiriləcək. Biz o qələbələr ki var, o qələbələrin o təntənəsini biz görə bilmirik. Üstündən bir il keçib. Mən yəni, yenə deyirəm, biz o 1-ci Qarabağ müharibəsində hər bir hadisələri çəkibmişik. Mən çəkmişəm, mənim həmkar dostlarım çəkiblər. Yəni, söhbət ön cəhbədən gedir. Bəli, ön cəhbədən gedir. Sadəcə olaraq, mən yenə deyirəm, çəkilsin, material yığılar, hazırlanar. İndi onun verilib-verilməməsi, gələcək arxivdə qalması, onlar tamam başqa bir şeydir. İndi müəyyən hadisələr var, ideoloji xətt var, bunu vermək olar, bugün vermək, sabah vermək. İki aydan sonra belə bir hadisə yenə baş verə bilər. Sosial şəbəkələrdə yazacaqlar, jurnalistlər oradan götürəcək. Çünki jurnalistlər özləri, mən də o saytlara baxıram bəzilərinin, elələr var ki, leriklə laçını səhv salır. Jurnalist də hərbi jurnalistika xüsusi peşədir. Hər kəs, hətta biri bugün səhər də baş verdi. Bilirsiniz, yazırlar və nəticədə bu sosial şəbəkələrdədir. Avqustda dünyasını dəyişən şəhidin adını səhvən. Yəni, bu təcrübəni də biz qazandıq. Hacım, bilirsiniz necədir? O xalqı daha çox mən çox sevirəm, yoxsa o biri kəs-kəs bildir. Söhbət özlərini xalqın fonda reklama çıxarırlar. Bəli, onu söhbət. Ki, mən vətənpərvərəm. Axı, bu Azərbaycan balaca bir yerdir. Hamı-hamını tanıyır ki, kim-kimdir. Kim-kimdir, hamı-hamı tanıyır. Çıxır orada, deyir, mən vətənpərvərəm filanam. Amma bu boyda da olsun vətənə xidmət etməyib. Tanıyırıq da. Heç bir xidmət olmayıb. Yəni, axı, biz bunları tanıyırıq. Sözsüz bir reallıqdır.